Salam aleyküm. Gəlin tanış olaq, adım Hüseyindir. Curlarım mənə tormoz sen deyirlər. Çünki ayağım həmişə tormozdadır. Bu vaxtacan bir adam basmamışam, başım bir qəzə o qədər çəkməyib. Heç kim aldatmamışam, heç kəslə dalaşmamışam. Sərnişinlərimin hamısına hörmətim var. Doğru deyiblər ki, meşə çaqqalsız olmaz. Aramızda mərdimazlar şoförlər də var. Amma çoxumuz qətiyyən elə deyilik. Qan tər içində gecə gündüz zəhmət çəkirik ki, külfətimizi bir təhər saxlayaq. Məni bir il bundan qabaq qəşəng bir qıza nişanlayıblar. O gün olsun siz də subaylarınızdan görəsiz. Allah qoysa sizin hamınızı toyma çağıracağam. Amma gəlin üstün vurmayın, ünvanı sizə deyə bilməyəcəyəm. Gərək başa düşəsiniz şofer babayam axı. Hamınızı öz toyma çağıra bilmərəm, pulum çatmaz axı. Yalan deyirəmsə xuda mənə qanım olsun, xoruzbanından o başdana qədər işləyirəm. İşim gücüm elə gecə gündüz müsafir axtarmaqdır. Ancaq qazancımız nədir? Xəcalət çəkirəm deyim. Yaxşısı budur, ikicə saat yanımda oturun. Baxın görün, baxın görün bir kəsəboz baş üçün, yaxud quru pendir çörək üçün necə əziyyət çəkirik. Hazırsız? Buyurun görək. Gəlirsən! Şarsan! Rədd ol! Filan filan şuda. La ilahə illallah. Yaxşı göz gözünüzlə gördünüz. Belə olur sonra deyirlər taksir şofirdədir. Hamısını yıxırlar bizim boynumuza. Peyğəmbər haqqı əsl günah ata analarındadır. Axı niyə bu yaşlı uşaqlara velosiped alırlar, başlı başına buraxırlar. Yaxşı tərpənək. Attention please, Lufthansa flight number 425 just landed. Elə bilirdim belə olacaq. Bizi qarşılamağa heç kəs gəlməyib. Nə anam, nə də bacım. Ağay mühəndis, görəsən onlar nə səbəbə gəlməyiblər? Axı mən sənə demişəm. Demişəm ki, İranlılar uşaqlarını xaricə oxumağa həvəslə göndərirlər. Ancaq orada evlənmələrini heç xoşlamırlar. Sənə evlənmək istədiyimi anama yazan gündən bəri onlar məndən küsüblər. Oo, bu dəhşətdir. Narahat olma, anamın da, bacımın da zövqü elə mənimki kimi yaxşıdır. Onlar mənim gözəl nişanlımı görən kimi hörmətlə qəbul edəcəklər. Bəs məni? Ola bilməz ki, baldızın xoşlarına gəlməsin. Gedək taksiyə minək. O, Tehran xeyli qəşəkdir. Bəli. Ümidvaram ki, bir ay burada qonaq qalıb ləzzət alacaqsan. Nişanlı Jack üçün də darıxmayacaqsan. O, Jack. O, Jack. Jack, lazımdır verim. Xeyr Allah!
O nə dedi ki, deyə gülürsən? Sən axı bilmirsən, Mariya, çək farsı demokrat deməkdir. Görürsünüz, başqa küçəyə gəlib çıxmışıq. Tehranda olmadığım bu iki ildə şəhər çox dəyişib, çox. Ah, o da bizim küçə. Çamadanları götürün gedək. Əgər sənin üçün ağırdırsa, bir nəfər hambal çağırım, hə? Yox, hambal lazım deyil, özüm apararam. Salam, nənə. Salam. Yemirincə. Bu kəmal, bu kəmal, çizbən, bu səbar. Nəcib, mülaqar, səngin, rəngi, müədəb, münəzəm, məkoşmərdiyan, tərtəmiz, şosluqdə, tudel buru. Çəhədə nar məgi? Məgi, duruq bir... Demirəm, bir ilə yaxındır nişanlanmışız. Toyu nə qədər yuvatmaq olar, bala? Bəlkə istəyirsən ki, o evdə qız qalıb qarısın? Hanası məndən neçə dəhvə soruşur. Sən toyu niyə gecikdirir? Qulağa sana, məscidin qapısı açıqdı, itin əyasına nə gəlib. Sabah arvadımın yanında xəcalətli olmamaq üçün gərək qazancım haqqında fikirləşim. Bu nə ətdir belə, çeynəmək olmur. Haradan almışsan? Səbzəlidən. Cəzəlidən al, onunki yaxşıdır. Yaxşı. İndi ya qaydaq söhbətimizə. Bir otağımız var, bəs arvadım, sən harada yaşayacaqsız? Hələ uşaq-muşaq olandan sonra bir sürü adam birci otağa necə yerləşəcək? Onda gərək səndən xahiş eləyəm ki, gecələri yatasan ambarda. Bildin? Anacan, sənə qurban, duz gətir. Bu saat oğlum, bu saat. Uzun sözün qısası arvadımı, səni özümü dolandırmağa kifayət qədər pul qalmayınca toy eləməyəcəyim. Onda tez-tez qızın yanına get, qoy görsün ki, canın yanındadır. Düz deyirsən. Bu saat gedirəm, mən onun nökəriyəm. Nökər mökər niyə? Elə bunu deməyə gəlmirsən? Əzizim, heç səni gözləmirdim, yəqin yol azmısan. Mehin, əzizim, evinizin qabağından keçirdim. Birdən pakrışqan partladı. Çox gözəl, deməli ona görə gəlmirsən ki, pakrışqan partlayıb. Mehin, amma onsuz da gəlməliydim. Ehtiyac pakrışqan yox idi. Dəyişib yolunu davam eləyirdin. O da partlayıb. Ehtiyac pakrışqasını salsaydım da bir şey çıxmayacaq. Maşın qaydasında deyil, sürgülər də pis işləyir. Deməli, mənim yanıma ona görə gəlmirsən ki, maşının saz deyil. Hə. İndi isə xanım doktor, xəstə müştərinizdə bir stəkan çay gətirin. Hüseyin, şuluq elədim bəsdir. Biz əmi oğlu əmi qızıyıq. Əgər qohum olmasaydın, çoxdan nikahımızı pozub səni buradan qovardım. Bu nə işdir mənim başıma gətirirsən? Neyin, əzizim? Axsan tormoz səndən yaxşısını haradan tapacaqsan? Buyur iç. Başın biraz ağrısın, özünə gələsən. Müddəşir yüzün üzünü, niyə biz evlənmirik? Toyumuzu yüzərdirsən. Bura bax, Mehin, sən əbdən rabba sağlanma, yoxsa mən dağlarım. Axı, mən sənə necə başa salam? Mən öz lənətə gəlmiş qarnımın yüzdən doyduracam. Belə bir həyata şərik olmağa sənə necə təklif eləyim? Arvad bir-birini istəyirsə, bir parça kürəfəzə xoşbaxt olarlar. Nağıllarda sən deyən olur. Bu mənə rahat eləmir, evlənməliyik. Məyər evlənmək sadə işdir. Axı, birimizin devdarlıqdan başımız çıxmır. Nə verə məndən xahiş eləyirsən? Necə? Mən sənə xahiş eləyirəm, toy eləyək. Hə, qurtar da, ay bir həya. Yox, qurtarmayacam, sən mənə xahiş eləməlisən. Mən? Xahiş heç bir vaxt. Olmaya elə fikirləşirsən ki, qarayıb qalxılmışın biriyəm. Estağfurullah, bunu sənə kim deyə bilər? Sən dünyada ən yaxşı qızsan. Bax, gözün açıldı. Mən dünyada ən yaxşı qızam, yalvar sənə ərə gedim. Yaxşı, laf bu da. Gəz ol, yalvar. Hə, ancaq qulaq as. Meyn, əzizim, mən hələ evlənə bilmərəm, başa düşdün? Necə? Evlənə bilməzsən? Canlı olam, sən mənə axmaq yerdə qoymuşsun. Özür çərən çər, mənə ara baxsın. Soyasız, yalancı. Bıraq, sən eşitməyəsən, bıraq mənə, bıraq. Bıraq, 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 bıraq. Bıraq, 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 bıraq
Yaxşı, bəs biz biçara atananın nə təqsiri var? Min əzabla, məşəqqətlə qız böyütmüşük. Hər cür əziyyətə çətinliyə dözmüşük. Bəs sonra? İndi də onu evdə saxlamağa məcburuq. Ona görə ki, kürəkənimizin nəinki arvadını firavan dolandırmağa, hətta öz qarnını doydurmağa belə pulu yoxdur. Xuda bilir, ölkədə nə qədər qız Qarabağda olub evdə qarıyır. Ha, əmoğlu? Ha, balaca şəhin. Buyur, bu da biri. Bu qarmışı kim alacaq? Ana, xahiş edirəm, mənə qarmış deməyəsən. Yaxşı, demərəm. Bəs bu bədbaxt qızlara kim sahib duracaq? Xuda, xuda kərimdir. Mehini mən alacağım. Xudanın köməyi ilə şəhinə sahib tapılar. İnşallah cavan qızlar özlərini ər taparlar. Xudavənd aləm kömək olar. Məndən ötürü dua eləmə. Çünki mən heç vaxt ərə getməyəcəm. Güya anam ərə gedəndən sonra ağ günə çıxıb. Bütün ömrün mətbəxtdən bayra çıxmayıb. Amma mən istəyirəm ki, ərim məni mətbəxə yaxın qoymasın. Bəs ərim mətbəxdə qurdalansın? Belə ərə axtarırsan, səbəxtin açılmayacaq. Evdə qalıb qarayacaqsan. Mənə ələ salma. Mən də mehin deyiləm ki, taksi şofirlərinin boynuna atılam. Səndən də adlı sanlı kişi ərə gedərəm. Belə, deməli sən yük maşını iki mərtəbəli avtobus şoförü nəzərdə tutursan. Əgər onlardan da böyüyünə yetmək istəyirsən sonunda, qatar sürən şoför tap. Yaxşı, yaxşı, hirslənmə. Ümidvaram ki, 2-3 ayə 4 mərtəbəli avtobus şoförü rəyindən olar. Yox, onda təyyarəçilərdən, yaxud kasparablardan birini özünə seçərsən. Yazdığım məktubları bax, ora sala bilərsən. Oh, merci. Mən indi səni narahat etmək istəmirəm. Gel öz kantoruna. Mən də məktubları göndərib, biraz Tehranı gəzdikdən sonra evə qayıdaram. Axı, çox qorxuram ki, azasan. Yaxşı, ünvanımız burada yazılıb. Bu kağızı kimə göstərsən, yolu sənə dərhal tanıtdırarlar. Merci. Mən də bunu dəftərçəmin arasına qoyaram. Hələlik. Hələlik. Merci. Xanım nə istəyir? Sağ ol, Əliş. Oh, merci. Bura xeyli qəşəkdir. Bəli, bəli. Bu nədir? Mən nəyəm? Siz nəsiz? Mən adamam, xanım. Adam? Bəli, adamam. Oh, elə mən də adam almaq istəyirəm. Adam? Adamı nəyirsiniz? Aparacam Almaniyaya. Almaniyada kişi qəhət deyil. Orada kişi çatışmır. Yox, niyə çatışmır? Amma mən İran kişisi alıb aparmaq istəyirəm. Olar, yaxşı olur. Canım, biz kişi satmırıq. Biz ancaq xalça satırıq, xalça. Burada iki satıcı var, onlar da satılmır. Biz xalça satırıq. Bunların adı xalçadır, xalça. Bu xalçədir. Bəs siz dediniz adamdır? Mən elə söz demədim, xanım. Siz xalça soruşursunuz. Başa düşməmişəm sizi. Bunlar adam deyil. Xalçadır, bacım. Xalçadır, bacımız? Xeyr, xalça. Sadəcə xalçə? La ilə ilə ilə. Xalça! Ooo, xalçədir, xalçə. Xalça, xanım, xalça! Bildim, xalça. İran xalçaları çox yaxşı və qəşəng olur. Peşkəşdir, xanım. Sizin İranda çox qəşəkdir. Məni bağışlayın, onu peşəş eləyə bilmərəm. Buyurun, gedik, o biri xalçaları sizə göstərim. Oh, merci. Tez olun, xalça göstərin, yalla.
Onu da bilin ki, xanım, bizim xalçalardan heç yerdə yoxdur. Qiymətlər də çox münasibdir. Yaxşı, mən bunu alıram. Qiymət neçiyə? 2000 tümənə. Ooo, 2000 tümən. Bəli. Gerək bunu dəftərçimə yazam. 2000... 2000 tümən... Dəftərçəni nişan qoya bilərəm. O, əlbəttə, xanım. Məsləhət görürəm, bir neçə xalça alıb özünüzlə aparasız. Bunlar ən yaxşı hədiyyə və xatirədir. Asın xalçaları. O, kifayətdir, mersi. Axşam apararam. Ha, buyurun, buyurun, xanım. Sağ olun. Sizi gözləyəcəyəm. Bunu çək. Hara gedəcəksiniz? Bir saat gəzmək istəyirəm. Bir saat gəzib evə qayıtmaq? İxtiyar sahibisiniz. Saatına nə qədər alırsınız? Saatına 8 tümən, amma siz xaricdən gəlmişsiniz. İstəmirəm ki, bizim haqqımızda pis fikirə düşəsiniz. Sizin üçün 7 tümən. Mənim xarici olduğumu hardan bildiniz? Danışığınızdan saat başa düşdüm. Qalan şeylərdə bizim arvadlardan heç seçilmirsiniz. İndi ən avam arvadlar da saçlarına rəng çəkirlər, dar şalvar geyirlər. Zalim qızları özlərinə, nə bilim, min cür bəzək düzək verirlər. Göy, sarı, qırmızı, yaşıl və növşəyi saçlarını gündə bir cür rəngə salırlar. Özləri də sizin kimi sındıra-sındıra gəzdilər, elə bil Parisdən gəliblər. Elə ki, bir ağız danışdırırsan, o saat bilinir ki, şəhərin yuxarı məhəlləsindəndirlər. Başa düşürsünüz? Yox, başa düşmürəm, nə deyirsiniz? Onda nə hava yerə mən özümü niyə yoruram? Bir saat keçdi, xanım, yenə gəzmək istəyirsiniz? Oo, mersi, indi gedə evə. Eviniz hardadır? Bu saat ünvanı verərəm. Ancaq tez olun. O, bağışlayın, onu itirmişəm deyirsən. İşə düşdüydü o. Bəs mən neyniyim? Mən hardan bilim? Heç olmasa küçənin adı yadınızda deyil. Yadımdadır. Əvvəlcə böyük bir meydan, yanında da kiçik meydan, sonra iri xiyaban, yanında da kiçik xiyaban, böyük bir bina, yanında da kiçik bina və böyük küçə. Balaca xiyaban, yanında böyük xiyaban, sonra böyük otaq, sonra balaca otaq. Xanım, belə ünvandan adam dəli olar. Dəli nədir? Boş şeydir canım, xudaya, kömək ol. Əcəb sərin işindir. Mən? Yox, səndən deyiləm. Əgər sizi narahat edirəmsə, elə bu saat üçün. Yerinizdən tərpənməyin. Sizin kimi bir xanımın yat şəhərdə veyillənməsinə mənim kimi centilmen razı olmaz. Çarəmiz nədir? Şəhərə ələk-vələk eləyərik. Ələk-vələk nədir? Yəni, bütün şəhəri dolanıb gəzərik. Bütün şəhəri? Əlbəttə. Kör sən nədir? Kör müsün sən? Xudaya, günahım nədir? Ayılarkən, yəqin birinci qaynanamın sifətini görmüşəm. Ooo, evlisiniz? Yox, bacım nişanlıyam. Mənim qazancımla da evlənmək olar. Xüsusən, bərbəzək sevən qızla. Bərbəzək nədir? Xərç, xərç. Siz heç bilirsiniz necə əlləşirəm. Əlləşirəm nədir? La ilahe illallah. Bunu elə belə başa salmaq çətindir. Baxın, görün, bəlkə axtardığınız xarabanı tapa bildiniz. Xaraba nə olan şeydir? Siz məni dəli eləyəcəksiniz. Yeznam Almaniyada mənə fars dilini öyrədirdi. Bəs o heç dəli olmadı. Dəli olmasa da yəqin başına hava gəlib, yoxsa öz balcını yat şəhərdə tək gəzməyə bıraxmazdır. Ooo, necə də şirin danışırsınız? Siz də qəşə çərənləyirsiniz. Çərənləyirsiniz nədir? Yəni, çənə tərpədirsiniz. Salam, anacan. Salam, oğlum, salam. Salam, bacıcan. Mənim gözəl xanımım, özün necə hissedir, hə? Təşəkkür edirəm, sağ ol, əzizim, lap yaxşıyam. Əli, süfrə hazırla. Nəharə nə pişirmirsən, anacan, açam. Bugün mən İran xörəyi hazırlamışam. Bərəkallah, bərəkallah. Ana, mən sənə deməmişdim ki, Monika öyrənər. Yaxşı nə pişirmirsən? Sincan pilo. Sincan pilo? Çox gözəl, çox gözəl. Gətir, gətir sincanını görək, necə dadlı xörə pişirmirsən. Sincan pilo yanıb. Nə? Hamısı yanıb yanı? Avropalı gəlindən daha bundan artığına gözləmək olar. Nə olar? Öyrənər də.
Hə, əlbəttə öyrənər. Avropalı gələnə əlbəttə ki, bundan artıq bir şey gözləmək olmaz. Bir gün gələr öyrənər. O gün gələnəcən, mən qalmayacağım. Maria gözümə dəymir. Maria! Maria! O səhər səninlə bir yerdə getməmişdi. Bəli, bəs indiyəcən qayıtmayıb. Yox, axı o səninlə idi. Bəs niyə bu qədər yubandı? Mən ondan poçta ayrıldım, dedi ki, biraz Tehranı gəzib, sonra evə qayıdacaq. Oğlum, yad şəhərdə onu niyə tək-tənha bıraxtın? Axı, mən onu özümlə kontora apara bilməzdim, bir də evin ünvanı kağızı yazıb vermişəm ona. Gərək belə eləməyədim. Ooo, Maria! Axı, hələ ki, heç nə olmayıb. Gəlib çıxar. Narahat olma, əzizim. Nə qədər gec deyil, polisə xəbər vermək lazım. Yox, bu heç də vacib deyil. Biz bütün böyük, kiçik küçələrin hamısını gəzmişik, döngələri də gəzmişik, indi bəs mən yazıq, nə edeyim? O, Mr. Zəhrənzadə, əyləş, baba, mən fağır bir söz deyən kimi, düşmək istəyirsən, əlhəmdülillah. Əlhəmdülillah nə deməkdir? Heç azım da bilmirəm. Taksi, taksi! Oturun. Hara gedəcəksiniz? Dəlixanıya. Astafrullah, düş aşağı. Xudaya, kovudluğa bax. Taksi, taksi saxlayın. Hara gedəcəksiniz, ağa? Mən soruşuram, ərbab hara gedəcək? Oo, bağışlayın, üzr istəyirəm. Bu xanım hara gedər? Xanımdan ötürü narahat olmayın, taksi onundur, piyada gəzmir. Aha, mən Yusuf abada getməliyəm. Yaxşı, buyurun, əylə. Mersi. Bağışlayın, ağa, keçin dalda oturun. Buna bax, ha. Bağışlayın, xanım xarici deyil. Xeyr, daxilidir. Nəyinizə lazımdır? Sizdən soruşmuram. Onun hardan olduğu sizi nə üçün maraqlandırır? Bağışlayın, bu sizin tanışınızdır, ya sərnişindir, ha? Heç birisindən deyil, bacımdır. Bəs indi? Amma qiyamət bacız var. Gözəldir, axı bunun sizə nə dəxli var? Belə bacıya görə sizi təbrik edirəm. Çox uzunçusuz, ağa. Yusuf abadın hansı məhəlləsinə gedəcəyik? Əvvəlcə xanımı aparaq. O oturacağa yapışıb, yerindən qalxa bilmir. Onun dərdini çəkmə, ağa. Aha, aha. Buyurun, xanım xudafiz, icazənizlə mən burada düşürüm. Sağ ol, ağa, çox sağ ol. Vay, əlbəzdin, kobudun biri kobud. Parmaqlarımı sındırmışdı, bir tərbiyə. Pərviz, otur xürəyimizi ye, vallaha acından ölürəm. Ana, sən yemirsən? Monik, sən də elə çürəyini ye, mən onu tapıb qayıdıram. Bacım tapılmayınca, mən heç nə yeməyəcəm, hava qaralıb, o isə hələ gəlib çıxmır. Salam, əziz dayı oğlu, əziz dayı dostu, əziz dayı qızım. O, gəllimiz, əziz dayı oğlu, səni görməyimə çox şadım. Mən də, nə vaxt qayıtmısan? İki saat bundan qabaq, elə ki, eşitdim ki, Almaniyadan qayıtmısan, o saat səni görməyə qət elədim. Hər şəndi çox yorulmuşdum, özüm də hazırlaşırdım çinməyə. Gəlinimizlə tanış elə. Bağışla, buyur tanış ol, əziz Monik. Mən çör, mənim bibim oğludur. Xeyli xoşbəxt. Mən də xoşbəxtəm. Hə, nə olub, nə olub? Niyə belə uqatı saxtı, ha? Bir şey olmayıb, Monikin bacısı şəhərə gedib, hələ indiyəcən qayıtmayıb, qorxuruq ki, aza. Neçə yaşı var? Olmaya uşaqdır. Bəli, uşaqdır. Əcəb uşaqdır. 20 yaşı var. Necə, 20 yaşı, Almaniyadan gəlmiş 20 yaşlı qız Tehranda azıb, siz oturub gözləyirsiniz? Bilmirsiniz ki, 20 yaşlı Alman qızı bir fincan bal kimidir, yetişmiş bir əriyir, kim onu tapsa dərhal yiyəcək. Mən öz baldızımı hamınızdan yaxşı tanıyıram. Ona heç bir şey olmaz, bu saat gedib harada olsa axtarıb tapacaqam. Bunu bilmək olmaz. Gəlsənə, mən də səninlə gedim, hə? Yox, mənə çöyür, sən eyləş nəhər elə, gedib özüm axtararam. Yaxşı. Dayan, Pərviz, mən də səninlə gedirəm. Gəl, gedək maşını açarım, ver mənə. Mən heç o, nə fikirləşirsən? Xanım dayı dostum, mən iki saat bundan əvvəl yemişəm. İndi yemək vaxtı deyil. Bütün günahlar bu Avropalı qızdadır. Sizdə onun əksi varmı? Əksini görsə, gedib onu taparam. Hı? Pis fikir deyil. Qızın məhbarı, əksini tap, gətir. İstəyirsən, yeməyimi yarıda qoyun. Mən oğlumu Avropaya oxumağa göndərmişdim. O sözü ilə iki qız gətirib.
İkincisini niyə gətirib bilmirəm. Bəlkə o qızı mənim üçün nəzərdə tutub. Budur, görən kimi öləcəksən. Al. La, məhzəb nə qəşəkdir. Nə oldu, öldün? Yox, əziz dayı qızı, məni sənin soyuq qallığın öldürəcək. Mən bu qızı görmüşəm. Lakin harada? Taksıda. Taksıda, şoförün yanında oturmuşdu. Özüdür ki var, mən onu görmüşəm, vallahi odur. Səhv eləmirsən ki? Əlbəttə yox, görən kimi tanıdım. Amma o şəkildəkindən də gözəldir. Vallahi billah, dədəmin yorunu al dostum, doğru deyirəm. Şoför dedi ki, qız onun bacısıdır. Yaman yokçuymuş ha. Bəs şoförü necə tanımırsan? Yox, bu vurma bir şoförüdür. Bu qız elə gözəldir ki, o saat vuruldum, onu özüm almaq istədim. Şofördən xahiş elədim ki, əvvəlcə onu evlərinə aparsın. Oysa dedi ki, qız oturacağa yapışıb, maşından çıxa bilmir. Zənnimcə onun özünün qızda gözü vardır. Mən o şor gözə göstərərəm. Bu saat gedib qızı taparam, bu saat gedib taparam. Mən üçə rağlı olandır, onu tapacaq. Taksi, taksi, saxla görək. Ağa, hara sür? Hələ bilmirəm, yavaş-yavaş sür, şəhəri gəzək. İndi hara gedək, hə? Gəzmədiyimiz yer qalmayıb. Neçə saatdir veyillənirik, acından bir təhər olmuşam. Acından nədir? Bunu tərcümə eləmək çətindir. Mənası budur ki, qarnım qurulduyur. Necə yəni qurulduyur? Yəni acından ölürəm. Siz yemək istəmirsiniz? Oo, çox istəyirəm. Onda restorana gedib, orada zəhərmarlanarıq. Zəhərmarlanmaq nədir? Ay Allah, mən bunu necə tərcümə eləyim? Düş görün. یه همای پنجاتایی ورده بیار. چشم. بفرمایید. مرمت. متشکرم. مرمت زیاد. اوه، چه دوست قشنگی پیدا کرد. بزین یرنیزی تتماس دیر. Siz hər gün burada nahar edirsiniz? Yox, baba, bura varlılar içindir. Mən burada un payda yesəm doymaram. Bəs harada yiyirsiniz? Harada olmağına nasılıdır? Bəzən qəmbərin, bəzən topal yüzbaşının, bəlkə ac olanda İsmailin yanında bir tava yağlı cızbız yiyirəm. Cızbız? O nədir? Qiyamət qorəydi, onu belə yerdə tapmaq olmaz. Oo, mən cızbız istəyirəm. Ya, yaxşı, cızbız başqa vaxt yiyərik. Nə buyurursunuz, ağa? Mən cüzbuz istəyirəm. Bu saat, xanım. O zarafat eləyir. Necə? Cüzbuz? Yeməyə nəyiniz var, hə? Bugün əla çilo kebabımız var. Yaxşı, 3 pay çilo kebab. 3 pay? İkisi mənə, biri də ona. Yox, mən cüzbuz istəyirəm. Yaxşı, bacım hər şeyi bir-birinə qarışdırıb. Cəmsi 2 gündür dəlixanadan çıxıb, 3 pay çilo kebab. Göz üstə. İranlılar hamısı cüzbuz yiyir. Yox, bacım, onu ancaq biz kəsibləri yiyirik. İranlıların yaxşı xörəkləri var. Məsələn, pisincan plo, qıymə plo, toyuq plo, şirin plo, albalı plo, əvəlik plo, hədik plo, zəhrimar plo. İlan zəhəri? Yox, yesəydiniz ləzzətini görərdiniz. Thank you.
Hatta yine tersini sorgularım şu. Bacı daha gedik. Ah, ikicə qaşıq yemişəm. Görünür bütün günü burada oturacağıq. Əgər xoşunuza gəlmirəmsə daha yemərəm gedək. Yox, axıracan yiyin. Mən xatirinizə toxunmaq istəmirdim. Toxunmaq nə deməkdir? Boş şeydir, yiyin. Soruşma qayıb olmasın, hardan gəlmişsiniz? Amerikadan, İngiltərədən, Almaniyadan, Meksikadan. Bacım və mən Almaniyadanım. Yeznəm isə İranlıdır. Yezləniz İranlıdır? Başa düşmürəm. Məyər İranda qız çatışmırdı ki, Avropadan qız alı? Ləzzətlidir. Ancaq Alman yeməkləri daha xoş məzədir. Ola bilər. Mən Alman xörəyi dadmamışam. İran xörəyinin bir qaşığını Alman yeməklərinə dəyişmərəm. Hamısı donuz ətindəndir. Bacı, biz indi gərək polisə xəbər verək. Onlar sizin ünvanınızı test aparlar. Mən sizə dedim ki, polisə getmək istəmirəm. Əgər sizə mani oluramsa, bu dəqiqə durub gedəcəyəm. Əyləşin canım, yeməyinizdə olun. Tərs damarınıza salmayın. Tərs damar nədir? La ilahə illallah. Bacı, xülasə, nə qədər ki evinizi tapmamışıq, mənim qonağımsınız. Heç fikir eləməyin. Siz mənim çox xoşuma gəlirsiniz. Elə siz də mənim xoşuma gəlirsiniz. Adınız nədir? Nökəriniz Hüseyin, Tormoz Hüseyin. Tormoz Hüseyin? Tormoz nədir? Tormoz. Bəs sizinki? Maria. Necə? Mar-ya. Mar-ya, ki... Bəs sonrası? Sonrası yoxdur. Sadəcə Maria. Maria Kruger. Yadınızdan çıxmaz ki? Maria nə ilan? Nə vaxt ilan görsəm yadıma düşər. Maria Kruger. Kruger. Nə fərqi varmış, baba? Yaxşı bacı, onu deyin görüm siz ərdəsiz, ya yox? Ərdə? Mən hələ subayam, madmuazeləm, məyər bilinmi? Falçı deyiləm ki, bilin. Bundan başqa indiki vaxtı ərlər vadı ərsiz qızdan ayırmaq çətindir. Hətta balaca qızlar delə giyinirlər ki, neçə dəfə ərə gedmiş arvadlardan seçilmir. Belə qızlar ancaq dindirəndən sonra bilinir ki, onların 13 ya 14 yaşları var. Mənim adaxlım Hamburqdadır. Mənim Cekim. Adaxlının adı Cekdir? Bəh, bəh, çox yaxşı. Mənim də Cekim var. Nişanlınız? Haa, öz də çox narahatdır. Niyə ki? Elə bilir, sevmirəm. Ağa, axı mindən artıq taksi yoxlamışsınız. Olmayan maşında bir şeyiniz qal... Bəli. Qiymətli şeydir? Hə, çox qiymətlidir. Bəlkə bağlamadı. Ona oxşar bir şeydir. Kiçikdir ya, böyük. 20 yaşında olar. Saxla! آقا جون پاشو بیا اینجا. بله. شوفر این تاکسی کجا رفته؟ بس که رفت این تو. رفته این تو. شما باش تا من برگرد. چشم. پاشو باید. چه خبره؟ رنگاری میکنه؟ بیا آبجی مرسی با تو بستنه بیا با تو بستنه ببرم جا هلو برای بخش شوفر منو تنمدید؟ یخ یادم از چشمشتید یارم ساعت بوندن اول منو یوسف آبادا بسیز اپارمامشتید Deyəsən yadıma düşdü. Buyurun, oturun. Hə, sağ olun. Siz deyirdiniz ki, bu sizin bacınızdır, hə, yalançı. Vay, sizə nə oldu? Tərbiyə, nə elədiyinizi heç bilirsiniz? Kişinin qızını uğurlayıb kəfə gətirmişsiniz. İndi mən sizə göstərərəm. Mr. Tormoz. Sən məni vurdun, mən əl qaldırdın. Heyvan, indi bilərsən ki, mən kiməm? Əlcülov köpəy oğlu. Dədəm qabərdüzdə dədən ad vurar. کجا برم؟ اخ سرم گردن کلو الان بهت میفهمم قوی هیکل منو میزنی آره؟ اگه پاپا جون بفهمه تیکه بزرگت گوشت داره بیر ایشنیزی افتورسا گیده بلای او منم ایشمی بتیرمه ایسیردی ایدمانلا مشغول olursunuz ایدمانلا نه یمکتن artıqdır
Yəqin ki, çox güclüsüz, hə? Maşallah. Səsinə bilirsiniz. Heç kəsdən də qorxmursuz, hə, dizdir? Hə, dünyada heç nədən qorxum yoxdur. Düşmənim gözümə görünməsə yaxşıdır. Barakallah, onda mənə qulaq asın. Zəhmətsiz filansız bir kisə pul qazanmaq istəyirsiniz? Bu da sözdür. Hə, onda qulaq asın. Taksi şoförü mənim bacım qızını uğurlayıb. Hə. İstəyirəm ki, siz onu xilas edəsiniz. Əz işləyirəm, o dünyaya göndərəm. Keyfinizdə baxın. İnsan gərək heç kəsi öldürməsin. Mən onu elə əzişdirirəm ki, laf xəşilə dönsün. Əlbəttə, bu zəhmət haqqından asılır, sizin verəcəyiniz puldan. Yəni, əskən astan. Pul, yaxşı, pul. Pul, bəs necə, nə qədər istəyirsiniz, hə? Əgər o adam yarım yüngül çəkilədirsə, 200, əgər ağır çəkilədirsə, 400 mən. Axı, deyəsən, biraz bahadır, hə? Bu, mənim adi zəhmət haqqımdır. Onda əvvəlcə bir örgənin görün hansındandır, ağırındandır, yoxsa İngilindən. Şəxsən mənə elə gəlir ki, gələk çox da ağır olmasın. Siz onu bir yumruğa yoxarsınız. Yumruğumla öküzü yoxaram. Odur, özünüz baxın. O da bu tormoz söndür. Yarım İngildir, yoxsa ağır çəkilədir. Lap ağırındandır. Nər dəvə kimidir. Mən onu 500 tüməndən aşağı əzişdirmərəm. Olmaz ki, biraz güzəşdə gedəsəm, səni daimi müştəri olam. Elədirsə sizin xətirinizə, 50 tümən güzəşə gedərəm. Yenə çox baxadır. Aha, xərcim çox olacaq. Kələntərə verilən cəriməni, sinan qalqacağın bahasını, onu müalicə edən həkimin haqqını da versəz, onda başlayaq. Bilirsən, 300 tümən sənə verirəm, bütün xərcləri də öz boynuma. Yaxşı, verin görəm. Nəyi? Pulu, pulu. Bu mənzil kirayəsindən baxıldı ki. Bu mənzil kirayəsindən də mühümdür. Qol qabırğamı sındırsə, külfətimə kim baxacaq? Yaxşı, al. 1, 2, 3, 4. Razı qaldım. Hə, indi baxın. Hünərini göstər. Salam, mələkim Hüseyin. Mən burada oturub nə eləsəm etirazın olmaz ki. Boş stollara nə gəlib ki? Mən səninlə bir yerdə oturmaq istəyirəm. Niyə razı deyilsən axı? Çünki axır zamanlar xoşuma gəlmirsən. Otur. Sağ ol. Neçin heç bir dostun yoxdur sənin, hə, Mühsün? Nə istəsən, sifariş elə, qonağım sən. Bir şişə konyak. Bura bax, Hüseyin ağa. Gəlsənə üçlükdə işik, hə? Bu bacı da bizimlə bir yerdə. Zarafat elədim, deyəsən təklifim xoşuna gəlmədi, hə? Mən səndən içə bilərəm. Amma indi yox. Deyirsən, başqa vaxta qalsın, hə? Nə vaxt istəsən? Bu canansız məclisimiz axı məzəli olmaz. Görünür ki, sən onu çox istəyirsən, hə? Sən öləsən, Hüseyin, bəxtin var. Xudaya, gör necə də. Axı... Gör necə də xoşbəxt adamdır. Maşallah, maşallah, can. Tərbiyəsiz! Namət, mənə öcəşirsən? Bu kəfəlmiş, elə. Məsələ ciddiləşir. Məsələ ki, hava pəsir. Arı, bəyət bir kəlimdəri xəbər verin. Nənə mixat telefon bəzəni, və elə hər çi dedi ya, çeşə xodə dedi ya. Abici şoxı mi qalim, nə tərsi ya? جریمش با خودمه بده بینم چرت کرد بگی با خوشو که میکنی نه اگه مردی یه دفعه دیگه بزن تو صورتا یه بستن دیگه میخوری نه نمی کنم ترسو با تو هستم سیر شدی؟ بله سیر شدم بیا حساب ما رو برس آره دیگه اگه منم جای تو بودم و این شغل رو داشتم خجالت میکشیدم میدونی این شغلش چیه؟ با این خانم خوشگل زندگیشو اداره میکنه میگه آبجیمه بلاس اگه آبجیته دوستش دارم اگه رفیقته بازم دوستش دارم اگرم تیکه میکس داشتم نوکرشم به خدا سامان چی میشه؟ آبجی بلند شو چیز جمع کن بریم چیز جنازه حساب ما چی میشه؟ الان حساب میکنم دو چلو کباب و دوغ و دیگه چی داشتی؟ اوه. اوه. اوه.
همش اینجا تو خاک برزرت کنم. بالاخره میگه حساب ما چی میشه؟ گذشته. راستی. بیا برو آبجی. Mənə elə gəlir ki, bunların hamısı bunun işidir. İndi polis çağırmaq olar. Ay, yox, yox, polis çağırmayın. Mənim təmiz adım ləkələnə bilər. Nə qədər zərəriniz olur, hamısını ödəyərəm. Mənim hesabımı da... Siz? Bəli, bəli, mən ödəyərəm. Gedək, bacı. Boyu yerə sox. Narın pul eləyər 30 tümən, 100 tümən də tez ambara geçsin, qabaca amıra gətir. Yaxşı. Mən ötürü sizi yaman döydülər. Mən onu kötəylədim, bacı, bir siqaret verin. İndi bu saat. Hüseyin əzizim, partiqar yoxdur, itirmişəm. İndi mənə... Bacı, evi yoxdur, şeylərinizi itirməyə adət eləmişsiniz. Əvvəlcə ünvanınızı, indi də partiqarınızı itirmişsiniz, elə özünüz də itmişsiniz. Məni də itirsəydiniz, xoşbaxt olardım. Əgər zəhlənizi döymüşəmsə, düşün, piyada gedin. Əyləşin, niyə belə dəymə düşərsiniz, canım? Bəlkə partiqarı restoranda qoymuşsunuz. Gəlin, qaydağı baxaq. Bu da 200 tümən, bəsdir, gedə bilərəm. Bəli, buyurun. Gedə yüngül çəkilib pəhlivan. Yeri, yeri, boyu yerə soxum. Elə göpüm varmış, vay. Vay, boynum necə ağrıdır. Sən nə fərsizmişsən? Tez ol, tez ol, gedək. Narahat olmayın, mən onu göstərəcəyəm. Görərsiniz. Ay. Oh, elə yorulmuşam ki, Maria tapılmadı. Arxayın ol, biz onu tapacaq. De görüm, ac deyilsən ki. Axı, deyəsən, narın vaxtı keçir. Bura restoranda, gedək bir şey yiyək. نهار هست؟ بله آقا، بفرمی. اون صندلی رو از رو پله ها بردار. باش زود باش، بیزه رو مرتب کن. سلام، بفرمی چی میخوری؟ چی دارین؟ فقط چلو جواب. خوبه، فقط زودتر بیاد. چشم خدا. یلا بچه جون. Bu Maria'nın patsigarıdır. Doğrudan? Bax, bu da onun əksi. Özledi ki var. O yəqin ki bizdən əvvəl burada olub. Bu qızı tanıyırsınız. Qoy görüm. Hə, özüdür ki var. Bilirsiniz, bu cavan xanımın ucbatından az qala bütün işimiz körlanmışdı. Nə olmuşdu, nə olmuşdu ki? Nə olacaq? O buranı atarız bir öküzlə gəlmişdi. Yeyib içdilər, sonra öküz o qıza görə özü kimi bir öküzlə əlbəyaxı oldu, buranı darmadağın elədilər. İndi o qız hardadır? Nə bilim, sonra öküz onu götürüb harasa apardı. Nə vaxt? 55 dağımından əvvəl. Gedək! Çantamı unutdum! Tez, tez! Tez! Ağa, bəs yeməyin... Yox, yox, yiyə bilməyəcək. Tez, tez! Xanım burada qızıl partiqarını itirib. Bəlkə siz tapmısınız? Bə, əcəb işə düşdük. Partiqarın içində bu xanımın əksi idi. Bəli, indi hanı o? Onu bir xanım tapdı, əksinizi görən kimi çox sevindi. Və yanıcə gələn ağaya dedi, Pərviz, bu onun partiqarıdır. Bilmədim, Maryanın ya Xaryanın dedi. Pərviz onun yanında idi. O xanımın görkəmi necə idi? Qızılı saçları vardı, ləhçəsi də lap bu xanımın ləhçəsi kimi idi.
Yaxşı, o ağa mənə oxşayırdı. Yox, o centilmentdir. Bağışlayın. Nə vaxt gediblər? Lap elə sizin qabağınızca. Gedək, bacı. Aha, bir dəqiqə, çantam yadından çıxdı. Oh, maşallah. Ay, maşallah. Nə qədər gəzdiysə tapa bilmədik. Onlar mütləq bura qayıdarlar, bilirəm. Bizə nahar gətirin. Bağışlayın ağa, indicə onlar buradaydılar, patsiqarı soruşdular. Mən onlara deyən kimi patsiqarı siz apardınız, dalınıza qaçdılar. Nə vaxt? İki dəqiqə bundan qabaq. Gedək! Gedək! Aaa, dayan, dayan! Çantam yadımdan çıxdı! Sənə nə olub, e? Bəs yeməyiniz ağa? Sonra. Bunlara nə olub? Bacı, bir partsiqar üçün bu qədər fikirləşmə. Mən onun üçün fikirləşmirəm. Sizi fikirləşirəm. Yaxşısı budur, siz evinizi necə tapmağı fikirləşin. Ev boş şeydi. Ev boş şey deyil, bacı ki. Ah, mən sizinlə çox xoşbəxtim. Çox sağ ol, bacı. Oh, bilsəydiniz, mən musiqini necə sevirəm. Aydındır. Mənim radiom var, bacı. Ooo, mersi. Ümidvaram ki, işləyir. Ancaq İran musiqisi eşitməyəcəksiniz. Bu vaxt Avropa musiqisi verirlər. Daha yaxşı. عجب مصیبتی که کردم باش بار از رو بار Gəldi. Bəd deyil, amma bir şey başa düşmədi. İndi mən oxuyum, sən qulaq as. شکرداریم ببم ابرویت شمشیرم شمشیر ندی؟ بچاقن اولو بابارسی ابرویت شمشیرم عدت نیزه و مویم زرم رک بگویم از برای ما خطر داریم ببم مست چشماتم من ببم مک خاطر خاتم من ببم هم تراشتم من شبانه روز در تلاشتم من در تلاشتم من تلاش ندی؟ بابا قوی مهنما خویم کتارم دا لا اله الا الله یا Oh!
به مرگ تو همه جا با خوابوتم، به جون تو همه جا با خوابوتم. آی دادم باش. İkimiz de bir tarih olacaktır. Oh, torunun sizsiniz, ne kadar güzel. Güzel sizsiz, ben yok. Oh. Namazımın vakti geçir. Bacı, sizin yüzünüzden alemi karıştırmışam. Ben neye yapar, 3 tümen veririm. Ama ben neye yedirsiniz, özü de 3 tümen verirsiniz. Gedeyim bacı. Hüseyin, siz ona ne deyirdiniz, niye ağlayırdınız? Xudavənd aləmlə söhbət eləyirdim. Gündə 3 dəfə onunla danışıram. Yaxşı, siz ona ne dediniz? Əvvəlcə sizin üçün dua elədim. Ondan xahiş elədim ki, sizi evinizə aparsın. Sonra soruşdum ki, ey böyük Xuda, xaricdən gələn, bu cür cavan bir qızın acgöz kişilərlə dolu bir şəhərdə azmasına necə yol verirsən? O burada qəribdir. Hüseyin, siz gözəlsiz. Bəs axı, niyə ağlayırdınız? Kasıb küsubdan ötürü ağlayırdım. Mən özümdən ötürü ağlamıram, bacı. Çünki mən öz qarnımı bir təhər doyduruyorum. Amma ölkədə görün, nə qədər fəqir füqara var. Xudadan xahiş elədim ki, kasıbları doydursun. Onların qanını zəli kimi soranları məhv eləsin. Bacı, duanı qurtarmışsa yola düşək. Bacı, sizinləyəm, gedək də. Nə fikirə getmişsiniz? Gözəl havadır. Ancaq bilirsiniz, burada çox yubanmaq olmaz. Vay, siz ağlayırsınız. Kasıb küsubdan ötürü.
Yox, sizdən ötürü ağlayıram. Axı nə üçün? Mən sizəsəm. Onda da ağlamaq niyə? Məlumdur ki, bacı qardaş bir-birini sevər. Yox, mən sizin bacınız deyiləm. Bəs anamsız? Yox, nə üçün başa düşmürsünüz? Mən gərək sizin olam. Yaxşı, mənim oğlum. Nə? Nə demək istəyirsiniz? Axı siz də məndə nişanlıyıq. Bacı, biz azad deyilik. Heç belə də iş olar. Heç kəs başa düşmür ki, lənətə gəlmiş tormoz üçün başımıza boynu boş-boşuna açmazdı. Əziz balam, anan ölmür ki, tormoz üçün bu qələti eləsin. Bura bax, gözünlə görmüsən? Niyə mən yalan danışım? O, Avropalı qızı maşında oturdub şəhəri gezə-gezə kəf eləyirdi. Əgər doğrudursa, onları tapmalısan. Elə buna görə də yanınıza gəlmişəm. Biz onları tapmayınca qayıtmayacaq. And üçün ki, onları görmüsünüz. Həzrət Abbasak, o qız Maria idi. Axı, necə səhv eləyə bilərəm, ay. Gərək heç olmasa taksinin nömrəsini yazaydın. O bir havırda bu fikir hardan ağlıma gəliydi. Bundan başa gözümün altına elə yumruq ilişdirdi ki, adım da yadımdan çıxdı. Bu işi belə qoymayacağım. Mən onu tapıb ağız burnu əzişdirəcəyəm. Amma qorxuram ki, yenə çənəmə yumruq ilişdirsin. O heyvan bacımı yeməz ki? Yeməz, ancaq onları bir yerdə qoymaq olmaz. Bura bax, Manuçör. Onun Maria ilə rəftarı necə idi, sən fikir vermədin? Marianın ona meyli vardı, yoxsa o məcbur eləyirdi? Hə, Manuçör? Mən taksidə oturub, Marianı güdəndə o üstümə qışqırdı ki, öz işimlə məşğul olum. Görünür, onu çox sevir. Gözünü ondan çəkmədi. Vallah, qız onu sevir. Şübhəsiz aşıq məşıqdırlar. Yoxsa Maria polis çağırardı. Yəqin bərk vurulub. Bəsdir, bacı, bu nə söz danışsan? Oxumuş bir alman qızı taksi şoförlə... Bəli, mən sizə vurulmuşam. Ağlınızı başınıza yığın, bacı. İkimizi də cəncələ salarsınız. Siz nazlı bir qızsınız. Amma mən taksi şoförüyəm. Sizi necə saxlaya bilərəm? Pulum ardandı. Sizin pulunuz mənə lazım deyil. Mən də işləyiciyəm. Əlinizdən nə gəlir? Oxuyub çalıb oynamaq. Belə şeylərə qiymət verən kimdir? Gedək evizi tapaq. Başqa şey haqqında danışmayaq. Dur gedək. Baxın, bu tormoz Hüseynin maşınıdır. Bəs özü hardadır? Yəqin ki, qızı xəlvət bir küncə çəkib mazaqlaşırlar. Onlar gələnəcəm burada gözləyək. Yox, xanım, mən getməliyəm. İstəməm ki, o məni görüb əngimi dağıtsın. Yeri gəlmişkən soruşum, bu qızın tormoz Hüseynə ələ getməsinə niyə mani olursun? O mənim xoşuma gəlir. Əşrət dul görmü? Ana, düşək orada gözləyək. Gedik. Nə bəd xasiyyət qızdır. Sizə ancaq tormoz sən kimi şor göz lazımdır. Çox sağ olun, xuda hafiz. Gedək bacı. Qapını yaxşı bağlayın. Özünüzə hey ala aparın. Baho. Çəki. Hüseyin, mən sizsiz nəyəcəyəm? Axı bacı, mən sizə dedim ki, ikimiz də nişanlıyıq. Siz onu çox sevirsiniz. Mən ondan ötürü ölməyə hazıram. Bu qədər işləməyim də onun üçündür. İşləyirəm ki, toyumuza biraz pul yığım. Ancaq qaynanamdan zəhləm gedir. Bilirsiniz, nə nacin sarvatdır. Bu nə siqnaldır? Mənim qaynanam məlakə kimi arvatdır. Onun xatirini o qədər istəyirəm ki... Mənə ələ sağırsa? Vurma! Vurma indi! Vurma!
مغازه فروشیه بودن. ای به خدا خودم هر دو تاشون رو دیدم اینجا بودن. پس کوشن داشتن چیز می‌خوردن با چشای خودم دیدم. او اونها هاشت. ای به خدا خودشون بودن. بریم سوارشیم، بریم دنبالشیم. بیا رو Adı hala sürürsen abdi! Yol başına mı hattı? Senin buradaki yüzün üstü! Afanet! Ay haramzada! Bana götürsen! Dayan! Dayan seni öldüreceğim dayan! Maria! Dayan! Hala kaçacak buradan seni! Hala kaçacak! Maria! Beş böyle şey olar, bir sarılığına imkan vermişsin başkanı. Durdun. Ev yok, yine bak. Aaa! Odunlar, ikinizi de öldüreceğim de ya! Telefon var bak. Al! Al! Ne oldu, bu nedir? Bağışlayın hanım. Odunlar! Gitmesin, ben karşı sağlık. Gitti, bir yoktu. Gide başkanım. Maria! Maria! Bunlar, bunlar! Tez ol! İkinizi de öldüreceğim. Ona bir söz tutacağım ki Avrupalı kız yadından çıksın. İndi gördünüz ki o ne iş adamdır. Belki kızınızı ben elçi gönderirim. Reddol heyvanın biri heyvan. Gide yana. Yergin korkudan Hüseyin bağır yarılıp. İndi sizin növbenizi yedin. Oo, gece sürbəs mən neyim? Bacı, mən sizə dedim ki, narahat olmayın. Evinizi tapanacam, mənim qonağımsınız. Oo, deməli, mən bu gecəsin evinizdə qala bilərəm. Xoşbaxt olaram. Mersi, bəs sizin mamanız buna etiraz etməz ki? Mama nə olan şeydir? Haa, yəqin ki, anamı deyirsiniz. Əlbəttə, anam etiraz eləməz. Biz kəsib adamlar qonaq sevənik. Ancaq bu dəfə biz başqa yerdə gərək nahar eləyək. Ne üçün? Açığını deyim, mənim anam, bağışlayın, mənim mamam bugün yaxşı yemək pişirməyib. Bəs nə pişirib? Rizə küftə. Salam əleyküm. Salam. Bura necə yerdir? Baba, ehtiyatlı ol. O zırhının yanındakı qıza bax, nə əntiqə şeydir, ax, onunla necə oynayarım? Hə, pis deyil. Ancaq kavalerinin sirsifəti heç xoşuma gəlmir. Onu bura kim buraxır? Yəqin ki, qapıçını itəlib zorla soxulub içəri. Bacı, bura xoşunuza gəlir? Oo, çox qəşəkdir. Məcunların bir dəkindiki qızların və oğlanların yeridir. Onlara baxın, qapçıya pul basmasaydı, bizi buraxmazdılar. Nə oldu? Mən sizinlə oynamaq istəyirəm. Mənlə oynamaq? Mənim dədəm nənəm oynamışdı ki, ya mən oynamaq bilim. شما افتخار میخوای؟ بلند شاب جگی میزونی بهش افتخار بده کاش یکم پیدا شی ما بهش افتخار بده سر افتخار کنی با ما برقصی جاز خورد کردی بریم هم جاز جی کلسی اما تو همی میکنی؟ خوب دارم
Oo, bura sizin həyətdir? Hə. Ehtiyatlı yeriyin. Evim çox balacadır, lap xəlbir boyda. Xəlbir nədir? Çoxlu dəlmə deşiyi olan bir şey. Sizin evdə dəlmə deşiyi var? Yox, evin deşiyi yoxdur, bircə otağı bir də dəhlizi var. Bugün siz və mənim anam, bağışlayın, mənim mamamla otaqda yatacaqsınız, mən də dəhlizdə köpərəm. Necə yəni köpərəm? Gedək, fikir verməyin, gecənin bu vaxtı hər sözü tərcümə eləmək olmaz. Xahiş edirəm, ehtiyatlı olun. Gəlin, gəlin. Yavaş, mamamı oyadarsınız. O çoxdan köpüb. Ah, köpüb nə demək? Yəni yatıb. Bu dediyim otaqdır. Bu da dəhlizdir. Bu da mənim çarpayımdır. Onun nə yayı, nə də yayı oxşar bir şeyi var. Taxtadandır. İndi isə uzanıb yatın. Mersi Hüseyn. Bəs siz orada yatacaqsınız. Məndən ötürü narahat olmayın, bacı, dəhlizdə yatacağam. Gecən xeyrə qalsın. Gecəniz xeyrə qalsın, Termos Hüseyn. Tormoz Hüseyin, la ilahe illallah. Tormoz Hüseyin. Oyan, oyan Hüseyin, qalx, gecdi. Bu nədir? Bu nədir? Bir gör oğlum mənə nə alıb. Neçə vaxtdır gözüm yoldadır, bu da onun hədiyyəsi. Qoy Allah başına ağıl qoysun. Hə, Hüseyin, qalx, namazını qıl, gecdi. Hə, Hüseyin can, qalx. Hüseyncan, bu nədir? Bu hardan gəlib çıxıb, bircə bu qalmışdı. Arsız görünücüdür, şirin-şirin yatır. Qalx, ayağa, bir həyəm! Mami! Zəhrimar, mami, çor, mami. İndi bu saat mamini sənə göstərərəm. Gəyin, get burdan, mətlət etdirəm! Mami! Bir həyəm! Bir həyəm! Hüseyin! Korkma Hüseyin! Kömeye gel! Hüseyin! Hüseyin, kömeye gel! Hüseyin! Şimdi kızı öldürecek ya! Hüseyin! Gel zahrimara kalsın! Mami! Zahrimara! Korkma Hüseyin! Kömeye gel! Ayana, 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 bir dayan görüm neyin insan, ne olur gel ya! Ayana, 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 vurma onu, vurma onu, vurma! Dayan, koy bir seni başlatalım da, bu pis iş görmüyor, bir dayan! Bir dayan, bir dayan da, bir sabir eyle, bir sabir eyle, ana sen diye! Ayana, bir kulağı as da, kahiş edeceğim, kulağı as! Koy seni her bir şeyi başlatalım, sonra ne kadar istedin, duy onu! Qulağa sana, mən heç vaxt sənə yalan deməmişəm, bu sən dediyin arvatlardan deyil. Mən sənə inanmıram, çıxıb getsin. Sən onun haqqında pis fikirə düşmə. O bizim qonağımızdır, Avropadan gəlib.
Qohumlarının ünvanını itirib, yaşadığı evinə qədər çalışdım, tapa bilmədim, bura gətirdim. Elə də niyə aparıb bunu polisə vermədi? Vallahi aparmaq istəyirdim, ancaq özü razı olmadı. Ana, de görüm, mən heç bir dəfə nalayıq iş görmüşəm. Mən sənə doğrusunu deyirəm, ana, inan mənə. Qurban olum, ana, ondan üzr istə. Əgər öz vətəninə qayıdıb tormoz senin anasının onunla necə rəftar etdiyini danışsa, biabır olarıq. Mən hardan biləydim ki, iş nə yerdədir? Niyə qabaqcadan xəbər verməmişsən? Bağışlayın, xanım. Qorxmayın, bacı, anam üzr istəyir. Məsələdən bir xəbər idi. Siz onu bağışlayın. Anam elə bilib ki, yəqin siz də o arvadlardansınız. Arvadlar nədir? Yəni, əxlaqsız. Əxlaqsız nədir? Bəsdir, baba. Ana, sən çay hazırla, mən də gedib kəllə paça alım. Öp üzündən qoy, hər şeyi yaddan çıxartsın. Məni bağışlayın. Bərk deymədim ki. Aradan bir gün ötüb Maria hələ qayıtmıyor. Mən sizin yeriniz olsaydım, çoxdan polisə xəbər verərdim. Daha hansı küçələr axtarmaq istəyirsiniz? Əgər şofer ona bir şey eləyibsə, bunu biz necə biləcəyik, hə? Monik, bəsdir bu qədər papiro çəkdin. Çörəyi ye. Ağa, bir taksi şoförü gəlib, sizi görmək istəyir. Taksi şoförü? Çağır gəlsin. Bu yəqin həmin pəzəvəngdir. Gəlib ki, vəziyyəti öyrənsin, ona heç nə deməyin. Mən onunla danışaram. Əgər üstümə hücum çəksə, tez köməyimə yetişin. Yoxsa o məni tikə-tikə elər. Aha, quldurum biri quldur. İndi biləsən adam döymək necə olar? Yadındadır burnuma necə vurdun? İndi əncinə səcəyəm. Mənə kömək edin. Niyə dayanmışsınız, hə? Yoxsa məni öldürədi? Hə, cəld olun, mənə kömək edin. Tez olun, tez olun. Niyə durmuşsunuz? Tez olun, mənə kömək edin. Tez olun, ne tez... Mən səhv eləmişəm, bu o deyilmiş. Bağışlayın. Çox sağ olun, ağa. Bağışlayın, elə bildim, tormoz Hüseyindir. Bu sizə dediyim şofirdir, hə? Nə istəyirsiniz? Siz də elə mənə vurursunuz. Lütfən əyləşin. Sizinlə başqa sazişə girmək istəyirəm. Birinci sazişimiz baş tutmadı, bəlkə çörək yiyəsiniz. Bu dəfə baş tutacaq, o qızın harada olduğunu bilirəm. Doğrudan? Deyin görək, hardadır? Evdə. Hansı evdə? Bu nə hərliydi mənəm? Xərci var. Başa düşürəm, yüngül ya ağır çək hesabından. Belə şeyləri soruşmazlar. Bu əlinizin bərəkətinə baxır. Yaxşı. Çox yaxşı ağa, biz razıyıq. Durun gedək. Nisiyə girməz kisiyə. Nəqd olsun. Nə qədə verməliyəm? Vallahi, hesabla gör. 3 aylıq ev kirayəsi, maşın kirayəsi. Belə çıxır ki, biz bütün var yoxumuzu satıb buna verməliyik. Min tümən bəs eləyər. Madəm ki, daimi müştərimsiz, vərin gəlsin. Utanmayın, əgər bu işin artıq xərci varsa, açıq deyin, nə olar, deyin. Buyurun, ağa. Çox minnətdaram. Yaxşı-yaxşı say. 2, 3, 4, 5. Allah bərəkət versin, gedək evi götürəm. Mən də gedirəm. Gedək, sən qal, ana. Buyur, ana. O da kəllə paça, sirkə, sarımsal gətir. Maria bacanı. Həyətdədir. Avropa yolsuz istəyirdi. Dedim, burada elə şey yoxdur. Ana, bir pürrə çay dəmlə. Odur, yaş. Gəlir. Sağlam. Bacı, mən sənə çox kəllə paça almışam. Ooo, kəllə paça nədir? Qoyunun başı ilə ləyəqi. Baban da belə şey yemiyib. Zəyv oldu, ana. Mən açaram. Ooo, yaman qorxuludur. Bunu yiyəcəyəm. Yox, bacı, o səni yiyəcək. Xux! Qorxma, çox ləzzətlidir. Hansını istəyirsən, ayaq yoxsa kəllə? Kəllə paça nə? Xudavəndi, yara indi gərək kəllə paçanı tərcüm eləyəm. Bağışlayın. Bir dəqiqə. Bu saat kəsiyə lavaş doğrayım. Lavaş nədir? Lavaş? La ilahe illallah. Axı, nə üçün hər sözün mənasını bilmək istəyirsiniz? Mən... Xoş gəlmişsiniz, Gövhər xanım. Babam, niyə çoxdandır bizə gəlmirsiniz, hə? Sən nənəm. Bəxor cunabcı, xoşməzdəst. Yalla, qarışı bakom. Okay.
Ver kon beni! Beni böyle çıkar, ver kon tabozunu ben toplayacağım. İçin adım için! Ne koca ben tek seni! Yürüyün! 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 Ver kon beni! من دیگه طاقت ندارم بگی این حلقه حلبیتی که برام فرستادی اینم کفشت به درست فرنگیت بپوشه. اوه حلقه اندازه من، مرسی مادمازل، مرسی مادم. مادم سنین چه دقربم ده گدک. باقین گرون سیزه یار یار یا یوخ بنا بر چای دمله. O burada yaşıyor. Yakın bilirsen bu evde yaşayır. Bəli, bəli. Bizi aldatmırsan ki, ağa. Niye aldadım, ağa? O maşın da garajdadır, indi mən getməliyim. Bir dəqiqə dayanın, biz onun evdə olduğunu öz gözümüzlə görməliyik. Gedər mənə kömək edin. Neyli, mestir? Qorxuram ki, bizi görüb yenə qaçsın. Biz onu qəfildən yaxalamalıyıq. Başa düşdünüz, gedək tez. Axı, mən bu cəncəyi şey bu iş bir dəqiqə çəkəcək. Bir ətə filansa, qaldır. Ha? Mən onu gördüm, sırf heyvan evdədir. Deməli, mən gedə bilərəm, hə? Bəli, əzizim, gedə bilərsiz. Mən getdim. Aaaa, kömək edin! Mən onu belə... Kömək edin! بیا تو یواش گل الان وار olsun ana. آها مامانی کاپتم آقا durun gelin polise. Buyurun çay için. Perdis ne olup belə? Bura bak Maria, iki gündür bütün şeylerde seni aktarırıq. Böyle günah heç vaxt bağışlama olmaz. Bunu polise vermeliyik. Ailemizde hiç bak böyle şey olmuyor. Bu zırp öküz temiz adımızı lekeledi. Zırp özüzsüz. Maria sövme, manı çör benim kalam oğlum. Gözüm aydın, hiç kesin koymarım benim Hüseyin'i tahkir eylesin. O yakşı ve nece bir insandı. Eğer onu dostluğa gönderseler, ben de onunla gideceğim. Maria, kanun bu işe hiç vak yol vermez. Hı hı. Kanun yol vermez? Ne için? Ona göre ki sizin baldızınız... ...benden beri bana rahatlık vermeyip... Ona görə ki, onunla öz bacım kimi rəftar eləmişəm. Tehranın küçələrində onu tək bıraxmamışam. Onun rahatlığı üçün neçə günlük qazancımı sərf eləmişəm. Hərçəndir ki, mən taksi şoförüyəm, ancaq mən insanam. Siz təkcə məni bir şeydən ötürü polisə verə bilərsiniz. Enli yaylı çarpayda isti yumşaq yorğan döşəkdə yatmağa, həmişə adət eləyən bu qızın dünən gecə mənim dar taxta çarpayımda yatdığına görə siz polisə ancaq bunu deyə bilərsiniz ki, mənim çarpayım taxtadandır, bu nazənin rahatlığından məhrum olub, taxta üstə yatıb. Bacım Marianın mənim yanımda olduğunu polis bilir. Mən xəbər vermişəm. Ağa, bağışlayın, adınız nədir? Tormozsi, nökəriniz. Hüseyin ağa, sizdən üzr istəyirəm. Sizin haqqınızda yanlış fikirə düşmüşdük.
Ona görə ki, sizi tanımamışıq. Sizin ciddiyimizə görə heyfsənirik. Xahiş edirəm, Mariyadan ötürü sərflədiyiz pulları alasız. Elə eləyək ki, çəkdiyiniz xərcdən də 2-3 dəfə artıq olsun. Mənə heç nə lazım deyil, sizin pulunuza da ehtiyacım yoxdur. Qoyun cibinizə, bədxərclik eləməyin. Ana bizə çay demlər. Mən Mariya üçün heç çəkməmişəm, hər şeyi özüm üçün eləmişəm. Bununla da qurtaraq. Qəndimiz yoxdur. Yoxdur? Yox. Göy diyarım girbən, köl. Ağay məndis, cəmiyyətin hər bir təbəqəsində yaxşı adamlar da var, nacinslər də. Məsələn, mənim mənsub olduğum təbəqədə özüm kimi yaxşı adamlarla yanaşı, yapma. Məni döyməyə göndərdiyiniz Möhsüm ağa kimi pis adamlar da var. Sizin cəmiyyətdə də pis adamlarla bərabər sizin kimi yaxşı adamlar var. Əgər bunun Mariya bacıya qovumluğu çatmasaydı, vurub ağız burnunu əzişdirərdim. Digər tərəfdən bunun kimi Möhsün ağa kimi pis adamları olmasaydı həyat darıxdırıcı keçərdi. İndi isə mənim bu kiçik nitqimdən sonra çayımızı içək, gedək polisə. Yox, polisə getməyimizə ehtiyac yoxdur. Bu mənim vizit vərəqəmdə, orada adım, ünvanım yazılıb. Bəlkə mən sizin üçün bir şey eləyə bildim. Xeyirxahlığınızın əvəzini verdim. Təşəkkür eləyirəm, ağa. Çox sağ ol, ağa. Sağ olun, bacı. Xoşbaxtlıq arz eləyirəm, bacı. Mariya, Hüseyin ağa ilə xudafisləş, gedək. Oh, keçməyəcəm, mən Hüseyinlə burada qalacaq. Ağıllı ol, yoxsa elə fikirləşərlər ki, aramızda nə isə var. Mən Hüseyin ağadan xahiş edərəm, hər gün bizə gəlsin. Hə, bacı, hər gün gələrəm. Narahat olmayın, hər gün. Hər gün gələrəm. Dedim, ha. And içirsiniz. Bu ağanın canı üçün. De gedin. Xudafiz. Söz verirsiniz. Gələrəm. Mütləq. Gedin. Bu ağanın canı üçün. İndi isə gedin. Bu cür baxmayın. Gələcəyim dedim, bax o. Bacan, xudafiz. Siz hələ də buradasınız? Bəli. Əyləşin, çay içək, sonra gedərsiniz. Qalx ayağa! Şeytan balası. Sağ olun, siz məni təhqir etdiniz, bunun əvəzini çıxacaq. Gəç, alçağın biri, alçaq. Bura bax, Monif. Bizim həyat tərzimiz sizinkindən çox fərqlidir. Sizin ölkənizdə qızla oğlan küçədə açıq azcığına öpüşə bilərlər. Heç kəs əhəmiyyət verməz. Burada isə oğlan qızı bir balaca çimdiyləsə, polis onu dərhal tutub tutasılır. Ne üçün? Axı o qızım ya kim deyiləsin? Kim deyiləmək necə olur? Bax, deyiləm. Ağa, Mariya gəldik. Ana, indi rahat yata bilərsən. Ah, gecən xeyrə qal. Geçirdik. Sağ ol, gecən xeyrə qal. Sağ ol, sağ ol. Mən Mariya ilə ciddi danışmaq istəyirəm, başa düşürsən? Yox, ana, lazım deyil. Oğlum, bax, bir də belə işə yol verməməlisən. Salam, ana. Salam, Pərviz. Hello, Monik. Haradaydın, Mariya? Bilirsən, mən bugün termos Hüseyinlə vaxtımı necə gözəl keçirmişəm. Günü boynamışıq, keyf eləmişik. Sonra isə xeyli gəzmişik. Mariya, bura bax. Hüseyin səni kimdiklədi? Kimdikləmək, o nədir? Bax, ay, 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 yox, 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 yox. Hüseyin çox tərbiyəlidir, yaxşı insandır. Mən onu öpmək istəyəndə dedi, Bimət. Şoförlə heç yerə getməməlisən. Ne üçün olmaz? Çünki o ancaq şofördür. Bizim cəmiyyətin adamları belələri ilə yaxınlıq eləyə bilməz. Səni daha necə başa salım? Qoy mən başa salım, qızım. Bizim ölkəmizdə ər-arvad olmayan oğlanla qız bir yerdə görünə bilməzlər. Buna pis hərəkət kimi baxırlar. Pis hərəkət? O nədir? Vay! Xalq deyə bilər ki, onun axlağı pozqundur, pozqun! Ooo, başa düşdüm. Hı? Çox yaxşı. Elə də sabah turma üstəni ərə gedərəm. Oh, Səfi, elə bircə şofer bacanağım çatışmırdı. Bura bax. Ya biz deyən kimi elə, ya da yığış qayıt Almanyaya. Yaxşı, sabah burdan gedərəm. Bəli. Yox, İrandan getməyəcəyəm. Torma Hüseynin arvadı olacaqəm. Xudaya. Eşittin? Bəli. Ərə getmək istəyirdi. Ha, ana. O mənə ərə getmək istəyir. Axı, Avropalı qızla necə evlənəcək? Mən öz güzər anımı ona danışmışam. Deyir ki, evi yoxdur. Bəs ayaq yolu məsələsi? İran qaydası ilə su başına çıxmağı öyrənər. Yaxşı, bəs nişanlı mehini nə edəcəksən?
Nişanımız pozulmamaq üçün bu gün onlara getmişdim. Məni evə qoymadılar. Məni də, səni də bəhş söydülər. Necə? Məni söydülər? Hara gedirsən? Gedirəm Gövhərin saçını yolmağa. Getmə, arıç, deyərsən protez dişlərin sınar. Sınmaz! Qohumların bir-birinə evlənməyindən fayda yoxdur. Get Avropalı qızla evlən. Özdə bax, bu saat. Şoförərə getmək mümkün deyil. Mən buna icazə vermərəm. Ana, Avropalılar arasında bunun o qədər də əhəmiyyəti yoxdur. Maria görünür bu şoförə onun başçısı Monik, mən pərvizə vurulan kimi, elə deyilmi? Sən mühəndissən, o taksi şoförü, tərqi böyüdür. Şoförlə mühəndis, ya xidmətçi arasında heç bir fərq yoxdur, hamısı insandır. Hamısı bir göyün altında yaşayır. Maria. Mən əvvəldən bilirdim ki, bu qız başımıza bir oyun açacaq. Maria, Maria, bulan şu, bulan şu, bir sopanı buhur. Bulan şu, Maria, bahçı hastam. Maria, bulan şu, Maria. Oh, Lumina. Oh, Paris, Paris, Paris. Oh, Paris, Paris. Paris, bulan şu, bir kare canım. Burada benim çiğ şöyle. چی شد؟ همیز بمیم هارم مرد کردی؟ چی شده؟ همه ی قرصای لومینالو خورده ایلواز؟ دیدی چی کاری کرد؟ خوشبختانه هنوز زنده است خواهر کت منو بیار چی شد آقای دکتر؟ هیچی نبود ناراحت نباشین، حالش هم خوبه خوبه، فقط باید مواظبش باشین چون میگفت دفعه دیگه استرکنین میخوره خدافظ، خدافظ متشکرم آقای دکتر مادر شنیدی دکتر چی گفت؟ اگه رضایت ندی با شوفر عروسی کنه استرکنین میخوره آخه چطور راضی میشه شوفر نر قول باج ناقد بشه؟ او مادر چاره چیه؟ بذارین عروسی کنه بهتر از نش کشیه جهنم بره عروسی کنه اوه مامین جونم کلی متشکرم فکر نمیکردم به این زودی به مشروب نمیخورم سلام علیکم سلام ولی آقای خفه خب بفرمید بر برام کجا صبر کن اولا باید با عروس خانم بری دومان این دکمه بی صابون دتو ببند بزن بری چی بود؟ بازم کمربند پاره شد؟ آره هنوز تا نمیفهمی کمربند لازم نیست بفرمید بریم یا بفرمید این دیگه از کدوم جنگل اومده؟ خب البته هر کسی عقیده ای داره اوه نگاه کنید عروس داماد اومده این چه روز بیرکنه گرسی بسید خوش اومده خیلی خوش اومده خوشمند خانم صفا بود قدمتون مال چشم خیلی خوشمند خوشمند خانم خوشمند آقا لطفا خوشمند آقا بستم خوشمند خانم آقا خیلی خوشمند قدمتون مال چشم زمان کنم آمد خدای خودت آبرو فامیل ما رو حفظ کن خوشمند آقا مامان داماد چه هیکلی داری خیلی خوشمند صفا بود اگه شوهر اینجوری پیدا کنی صاف میکشم اتفاقا مامان بد نیست خوشمدی خوشمدی تو که دست همه رو لیه کردی خوشمدی خیلی خوشمدی همه تو خوشمدی اونایی که موافقن عروس و داماد رقص رو افتتاح کنن دست بزنن لطفا یه کمی عقب بیدادی بیداد باید برقصی برقصم آره احمد برقصه وای گوش کنین خانم ها آقایان متاسفانه باید عرض کنم چون آقای داماد یه کمی پای راستشون درد میکنه از همه معذرت میخوان خب و بنده با اجازه آقای داماد رقص و با عروس خانم افتتاح میکنم والز خواهش میکنم Thank you.
گرگو بسته بیالم رو میکشم. نه حسین آقا، خواهش میکنم به خاطر آبرومون چیزی نگه. آبروم هم میره، مردم نمیگن این داماد چقدر بیغیرت که گردن کلوف دیبا منزلش میرخصه؟ نه هیچ کس هم چی حرفی نمیزن. اغلب اینا که با هم میرخصن زن و شوهر نیستن، هر کی با هر کی دلش خواست میرخصه. تماشا کن، الان من میرم با ماریا میرخصم، همونطوری که زن من با یکی دیگه میرخصه. خوش به غیرته. اجازه میدین؟ بفرمایید، خواهش میکنم. واه چه تعارفی هم هم که پاره میکنم. حسین آقا رقصم چطور بود؟ رقص بده شده که خودت حفظ کنی. چیزی نیست، ناراحت نباشید، ادامه بدید. گفتم بسته دیگه. Keyfinizi pozduğuma görə məni bağışlayın. Elə bilməyin ki, mənə bir şey olub. Ağlım özümdədir. Mən həyatı hamınızdan yaxşı bilirəm. İcazənizlə bəzi şeyləri başa salım. Mən sizin mühitinizin adamı deyiləm. Mən onun ölçülərinə sığışmıram. Siz hərçən özünüzü ən yaxşı zaman adamı hesab edirsiniz. Amma mən sizin kim olmaq istəmirəm. Burada mənim yerim deyil. Mən taksi şoförüyəm. Əgər gəlinin qoğumları məni sizə mühəndis Hüseyin kimi tanıdıblarsa, bunu ondan ötürü eləyiblər ki, adlarına ləkə düşməsin. Mənə tormoz sin deyərlər. Mühəndis zad deyiləm. Bəyin kim olduğunu bilib etirazımın səbəbini başa düşərsiniz. Mən belə oynamaq görməmişəm. Özgəsinin arvadı ilə oynamağı siz mümkün hesab edirsiniz. Mən isə taksi şoförüyəm. İstəmirəm ki, arvadım başqasının qucağına sıxılıb oynasın. İstəmirəm ki, yad kişi onun əllərindən tutsun. Siz deyə bilərsiniz ki, bu belə də gərək olsun. Amma mən başqa cür fikirləşirəm. İstəmirəm ki, mənim arvadımın yanağı yad kişinin yanağına sürtülsün. İstəmirəm ki, yad kişi mənim arvadımın həris gözlə baxsın. İstəmirəm, istəmirəm, istəmirəm! Özür istəyirəm, təqsirkaram. Bu gecə əvəzini çıxaram. Baxıb görərik. İndi isə məni bağışla. O işi ki, görmək istəyirdin, mənim səhvim idi. Bu gündən mən sənin sadiq nökərinəm. Hoş geldin. Düz sitre.
گوش کن دل می بره گوش کن سیمیم بره گوش کن داش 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 داشم من پمپ بنزینم من رو از میرم زینم من شوفر ترکتورم من مثل بشک پرم من چرا پیچ و جکم من پیش داش حسین ککم من حسین خوشپوزم من همش تو ترمزم من نگاه کنید اینم من ترشم و شیرینم من نگاه کنید اینم من ترشم و شیرینم من دشمن داری؟ بله دوستم داری؟ بله کارت چی؟ آی جون یارت چی؟ وای جون وای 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 عاشق فوتبالم من خیلی خوش فوتبالم من فوتبالیست بکم من هیکل و تکم من نشسته میدونی کیه؟ نه نمیشناسمش اسمش رضا فسقلیه خب چطور؟ نمیدونم شوفر بنز یا شوفر دو طبقه شایدم گاری چی باشه به هر حال دو تا فسقلی خوب به هم میاری شما رو دست به دست میدی حسن آقا مبارک باشه زنده باشه فسقلی انشالله شب عروسی بیام خودم خدمت بود. اگه اجازه بدی میخوام باجه نقد بشم رو دو طبقه کار میکنی؟ نه گاری چرچرخه دارم گاری چی هست؟ بله باشه موافقم حسن آقا فهمیدم امشب شب عروسی ته این دوتا شاخه گل رو بردم چه اما دلخور نباشی بخشیدم از محسن خلوت قربون شما پایم مبارک بسه تبریک ایلیرم آقا خوشبخت اولون تبریک ایدرک تبریک ایدرم بسهین آقا چوخ ساو اولون کی منم تویما تشریف گترمیسیز تشکر ایلیرم حسین امیدوارم خوشبخت اولاجاقسن خواهش ایرم بو گنلره قبول ایلی Sağ ol Marina bacı. Özündə gül kimisən. Bu axşamdan ötürü də məni bağışla. Məndə günah yoxdur. Özün görürsən ki, bu otaqdakı adamların hamısı mənim kimidir. Biz büsbütün dünən çağırılan qonaqlardan seçilirik. Biz şəhərin yoxsul təbəqəsindənik. Sizin həyat tərzinizi də biz başa düşə bilmirik. Biz hətta başqasının arvadına belə baxmırıq. Arvadın əli ömrünün axırına kimi yad kişinin əlinə dəyməməlidir. Biz yoxsullar sizdən seçilirik. Hələ mən Avropalıları demirəm. Hər kəs öz qayda qanunu ilə yaşamalıdır. Mən də mı, vətənim İranı sevirəm. Mənim də öz qayda qanunu... Almanya sizə əzizsə, İran da Tormoz Hüseyin əzizdir. Xudavənd aləm bizim həyatımızı hifz eləsin. Sizə adaxlınızla orada, məni də burada öz rəfiqəmlə. Adaxlınızın adı nədir? Çekik? Yox, Cek, özü də Amerikalıdır. Bunun əhəmiyyəti yoxdur, çək ya çəkiç. Sizin ikiniz də qəribdənsiz, bir-birinizi başa düşərsiz. Şair yaxşı deyib, uçan quşlar həmişə bir yerdə olur. Kəbutər, ba kəbutər. Baz, ba, baz. Baz, ba, baz. Dibəsdir. Hə, bacı. Bu bizim zifaf güşənizdir. Biz gedirik.
Xuda hafiz. Hüseyin. Hüseyin, mən sabah Almanya yola düşürəm. Siz öpə bilərəm mi? Nə deyim bacı? Gərək ondan icazə alasız. İndi hökm onundur. Yaxşısı budur, ondan soruşun. Yaxşı, bacın səni öpə bilər, ancaq bircə dəfə. Yoxsa boynunu sındıraram, ha? Sağ olun, xanım. Yox, yox, qayarımı dəyişdim, qoymaram öpəsən. Şeyin, keç otağa, Avropalı gəlin, get buradan. Mm-hmm.